Britaniyanın baş naziri Tereza May bəyan edib ki, Britaniya Kəşfiyyatı və Milli Cinayət Agentliyi bu ölkənin ərazisində iri korrupsionerlərin maliyyə biznes davranışlarına nəzarət altına götürüb və xüsusi təhqiqat aparılır. Tereza May bunu Rusiya prezidenti Vladimir Putinin çevrəsinə daxil olan bəzi şəxslərin və şirkətlərin, o cümlədən Rosabarona Expert şirkətinin maliyyə əməliyyatları ilə bağlı aparılan araşdırma işləri ilə bağlı olduğunu deyib. Britaniyadan azadlığa məlumat verən mənbə əlavə edir ki, bu ölkədə İlham Əliyevin də ailəsi daxil olmaqla daha 4 azərbaycanlı ailənin biznes-kommersiya fəaliyyətləri məxfi araşdırmalara cəlb edilib. Mənbə kəşfiyyat nazirəti altına verilən daha 4 ailəni məhz kimlərdən ibarət olduğunu dəqiqləşdirməyib. Amma yaxın zamanlarda bu barədə məlumatların üzə çıxacağını təkidlə bildirir.